Sergey Lavrov'un Azərbaycana səfəri əlbəttə ki, Azərbaycana yox, Rusiyaya lazım olan bir səfər idi. Əvvəla Rusiya elə bir vəziyyətdədir ki, elə təcrid olunub ki, bugün hətta Azərbaycana Rusiya rəsmlərinin gələ bilməsi də onlar üçün uğur sayılır. Axırıncı BMT baş məclisindəki səs vermədə görün kimlərin ümidinə qaldı qoskoca Rusiya. Afrikada, tutaq ki, Mali, Eritriya 30 ildir rəsmən seçki keçirilmir. Malidə ümumiyyətlə hərbi xunta, bu ÇVK Wagner'in dəstələrinin qurduğu, müdafiə etdiyi bir hakimiyyət, Belarusdakı, Suriyadakı oyuncaq rejimlər, yəni belə bir acınacaqlı duruma düşüb Rusiya. Hətta ictimai rəydə özünə müttəfiq kimi təqdim elədiyi ölkələr də, məsələn, Çin, İran, Kuba belə bir tərəf qalmağa çalışırlar və ondan məsafə saxlayırlar aralarında. Belə bir durumdadır hal-hazırda Rusiya. Onun üçün onun Azərbaycana gəlməsi, Azərbaycanla müttəfiqliyi, bir illiyini xüsusi qeyd etməsi bir təsəllidir və Azərbaycan hakimiyyəti də buna getdi. İkincisi, Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, çox təəssüf ki, hətta buna belə deyək də, könülsüz də getmədi. Bir var ki, belə bir təəssürat yaratmaq olardı ki, bir il bundan qabaq Rusiyanın daha güclü vaxtında, onun Ukraynada nə edəcəyi bilinməyən bir vaxtda, yaxşı uzaq görən olmayıb, dünyadakı dəngələri düzgün hesablamayıb, biraz da qorxub bəlkə Rusiyadan və İlham Əliyev o müttəfiqlik haqqında bəyannaməni Moskvada imzalayıb, amma indi o qədər də könüllü deyil bu işə və məsafə saxlamaq istəyir. Bir var, bu təəssüratı yaradaydı. Bir də var ki, sizin də vurguladığınız kimi, Rusiyanın ünvanına bir təriflər demək, hətta belə romantik təşbihlərdən istifadə eləmək ki, bu müttəfiqlik haqqında sənəd bizim münasibətlərimizin ruhunu ifadə eləyir. Fikir verin, elə bil ki, bu Türkiyə haqqında danışır. Nə deməkdir belə həddindən artıq yüksək səslə Rusiyanı müttəfiq kimi təsvir eləmək, onun tərifləmək, Rusiyanın hətta Azərbaycan-Ermənistan münaqişəsinin nizama salınmasındakı pozitiv rolundan danışmaq. Kimə məlum deyil ki, bu münaqişəni yaradan da Rusiyadır, 30 il ərzində həllinə imkan verməyən də Rusiyadır. Bu gündə Azərbaycan torpaqlarının bir qisminin hələ də işğal altında qalmasının səbəbkarı da Rusiyadır. Bizim ora müstəqil şəkildə ayaq basa bilməməyimizin də səbəbkarı Rusiyadır. Və heç olmasa bu barədə danışa bilmirsənsə, susmaq lazım idi. Amma Rusiyanın Azərbaycan-Ermənistan münaqişəsinin nizama salınmasındakı çox pozitiv rolundan da danışmaq onu göstərir ki, burada məcburiyyətdən getmir söhbət. Azərbaycan hakimiyyəti özü də ideoloji baxımından dünyada beynəlxalq avtoritarizm yıxılmasın deyə demokratik dövlətlərin birliyi, qərbin, üstün iradəsi, bu coğrafiyada hakim olmasın deyə özü də ürəkdən Rusiyaya kömək etmək istəyir. Ona görə də aramızdakı bu ticarət dövriyyəsi artır. Baxın, bütün dünya ilə Rusiyanın əlaqələri minimuma enir. Hal-hazırda da artıq ABŞ və Avropa Birliyi ikinci hissə sanksiyalarına da başlayıblar təhdid eləməyə ki, kimlər bu demək sanksiyalardan yan keçməkdə Rusiyaya yardım edəcək, onlara qarşı da sanksiyalar olacaq və belə bir vəziyyətdə Azərbaycan hakimiyyəti çox riskli bir siyasət aparıb Rusiya ilə ticarət dövriyyəsini də artırır və sizin dediyiniz mega layihələrdən də söhbət gedir. Nədir bu mega layihələr? Biri bəli, deməli bu şimal-cənub nəqliyyat dəhlizidir. Bu nəyə görə lazımdır? Bu da bizə lazım deyil. Bu Rusiyaya lazımdır ki, Hind okeanına çıxsın. Daha çox İranın üzərindən biz də burada bir tranzit ölkəsi kimi nəzərdə tutuluruq. Bu çoxdanın hesab eləyəkçi layihəsidir. Bunu başa düşdük haradasa. Amma əlavə olaraq o haqqında bəhs edilməyən layihələr ki var, onlar da bizə lazım olan, bizə sərf edən layihələr deyil. Mən Rusiya mətbuatına baxdım ki, hansı mega layihələrdən söhbət gedir. Orada mən rast gəldim ki, söhbət gedə bilər ehtimal kimi Azərbaycanda hansısa atom elektrik stansiyasının tikintisindən. Baxın, bu da həm Azərbaycanı Rusiyaya bağlamaq, həm təhlükəsizlik baxımından yeni bir şantaj imkanı əldə eləmək Azərbaycanın üzərində, həm də maddi baxımdan da Azərbaycanın üzərinə əlavə yük qoymaq təşəbbüsüdür. Ola bilsin ki, çox da böyük atom elektrik stansiyası olmasın, minus olsun, amma yenə də
böyük vəsaitdən söhbət gedir. Yəni Rusiya bizdən daha nə çıxarmaq olar, o barədə düşünür. Başqa bir megalayihə Qarabağda, azad olunmuş torpaqlarda bu faydalı qazıntıların istismarında Rusiyanın geniş şəkildə iştirakı istəyi ilə bağlıdır. Bilirsiniz, Rusiya axı bütün məsələlərdə Azərbaycanda Türkiyə ilə hardasa yarışır. Həmin o Moskvada imzalanmış müttəfiqlik haqqında bəyannamə də əslində Şuşa bəyannaməsinə cavab idi. Və indi onlar görürlər ki, azad olunmuş bizim torpaqlarımızdakı faydalı qazıntıların istismarında Türkiyə şirkətləri ciddi bir rol alırlar. İndi Azərbaycan hakimiyyətindən tələb edirlər ki, biz də Azərbaycanın faydalı qazıntılarının istismarında iştirak etmək istəyirik. Baxın, dünyanın hər yerindən sıxışdırılıb çıxarılmış özünün metallurgiyası, ağır sanksiyalar altında olan Rusiya Azərbaycanda gəlib bizim hesabımıza, o faydalı qazıntılarımıza da bizim göz dikmək istəyir. Bütün bunların hamısı əlbəttə ki, bizim yox, Rusiyanın maraqlarına uyğundur. Və burada mən bir məqamda vurğulamaq istəyirəm. Bilmirəm, hələ Azərbaycan mətbuatında bu barədə məlumat var, yoxsa yoxdur. Ekonomist, dünyaca ünlü ekonomist yenə də çox təəssüf ki, bizi narahat edən bir araşdırma çıxarıb ortalığa. Azərbaycanlı iş adamına məxsus Bilal Əliyev adlı şəxsin Hong Kongda qeydiyyatdan keçirdiyi şirkət Rusiyanın qaçaq neftinin satışında iştirak zamanı yaxalanıb. Deməli, bu şirkətin 3 milyon barelə qədər neft daşıya bilən 7 tankeri var. Bu ilin əvvəlindən çox sürətlə girişib Rosneftdən neft almağa, 22 alqı-satqı edib onun 19-u Rosneftin neftini almaqdır. Başqa bir, yenə Azərbaycan bazalı bir şirkətlə Coral Energy, hansı ki Dubai'da yerləşir, onun vasitəsilə Hindistandakı, deməli, oradakı hansısa bir neft bazasına Rusiya neftini satmaqla məşğullar. Və bununla da bitmir məsələ. Məlum olur ki, şirkət cavan şirkətdir, bəlkə də bu məqsədlə yaradılıb və onun o qədər pulu yoxdur ki, sürətlə Rusiya neftini alsın. Ona görə də məlum olur ki, deməli, Rusiyanın kənd təsarifatına inkişaf dəstək üçün olan bankı, fikir verin, kənd təsarifatına dəstək üçün dövlət bankı, həmin bu Azərbaycanlı iş adamının şirkətinə 350 milyon dollar kredit verib ki, o Rosneftin neftini alsın, satsın onu, deməli, qara yollarla Hindistana və başqa ölkələrə və sonra artıq özü pulu qazanandan sonra bir də gələcəkdə, deməli, həmin Rusiya bankının pulunu qaytarar. Nəysə, mən detalların üzərində çox dayanmaq istəmirəm. Yenə də Rusiyanın qaçaq neftinin satılmağında Azərbaycan izi görünməyə başladı. Bundan əvvəl Albaniyada Azərbaycana bağlı gəminin tankerin saxlanmağından söhbət gedirdi. 40 milyon dollarlıq neft yüklənmiş bir tankerdən söhbət gedirdi. İndi də görürsünüz, deməli, yeni bir şirkətdən söhbət gedir. Azərbaycanda belə bir şirkətin olması, yəni düzdür, o Hong Kong qeydiyyatındadır. Amma mən şəxsən çətin təsəvvür edirəm ki, Azərbaycan və Rusiya hakimiyyətinin iştirakı olmadan belə bir iri miqyaslı qaçaqmalçılıq həyata keçirilə bilsin. Yəni ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti çox riskli bir oyunla məşğuldur. Düzdür, onların marağı, hansı ki, o maraq əlbəttə ki, dövlət marağı ilə bağlı deyil. Birbaşa ailə hakimiyyətinin marağı ilə bağlıdır. Və o maraq bütövlükdə regionda beynəlxalq avtoritarizmi qoruyub saxlamaq marağı ilə bağlıdır. Amma həddindən artıq riskli oynayırlar. Yəni, bu günləri dünyada artıq elə bir vəziyyət yaranıb ki, nəzarətsiz heç bir hərəkət eləmək mümkün deyil. Təsadüfü deyil ki, bizim qardaş Türkiyənin Xarici İşlər Naziri çox açıq şəkildə bəyan elədi ki, biz heç bir halda imkan verməyəcəyik ki, Rusiya bizim vasitəmizlə beynəlxalq sanksiyalardan yan keçsin. Azərbaycan hakimiyyətdə ehtiyatlı olmalıdır. Onsuz da bu hakimiyyətin üzündən biz çox məhrumiyyətlər yaşamışıq dövlət olaraq. İndi də həvəslənib Rusiya ilə elə bir əlaqəyə girməməlidirlər ki, xəbərdarlıq edirəm, sonra onun bütövlükdə dövlət olaraq Azərbaycan bədəlini ödəmiş olsun. Əlbəttə ki, Rusiya ilə bu dərinləşən əlaqələrdə dövlət maraqlarından söhbət gedə bilməz. Bu, deməli, aparılan işlər Rusiya ilə bu müttəfiqlik münasibətlərinin təbliği də, onun həqiqətən dərinləşdirilməsi də,
sosial iqtisadi, daha çox iqtisadi əlaqələrin dərinləşdirilməsi də bunların hamısında birbaşa rejim maraqları var. Ailə hakimiyyətinin maraqları var. Burada dövlət maraqlarından söhbət getmir. Çünki dövlət maraqlarına uyğun biz heç bir şey görmədik bu səfərin gedişində və baş verənlərin heç birindən Azərbaycan faydalanmadı. Azərbaycan bu münasibətlərin itirən tərəfidir. Azərbaycan Rusiyanın kölgəsində göründükcə, Azərbaycan Rusiyanın müttəfiqi, dostu göründükcə bütün o mütərəqqi dünyanın belə deyək də neqativ münasibətinə məruz qalır. Ermənistanın son aylarda mövqelərinin dünyanın hər yerində güclənməsi təkcə Ermənistanın özünün başarısı deyil. Bu həm də Azərbaycan hakimiyyətinin başarısızlığının nəticəsidir. Azərbaycan hakimiyyəti özünü zorla aparıb salıb Rusiyanın yedəyinə. Hansı Rusiyanın? İşğalçı Rusiyanın. Bu günləri Ukrayna ərazisinin 17-18%-ni işğalda saxlayan Rusiyanın, mütərəqqi dünyanın böyük bir koalisiya yaradıb məğlub eləməyə hazırlaşdığı Rusiyanın yedəyinə bağlayıb Azərbaycanı və ona görə də Rusiyaya olan o neqativ münasibət bizə də düşür. Biz onun kölgəsinə düşürük və ona görə də o mütərəqqi dünyadan biz dəstəyimizi itiririk və dövlət maraqlarımız bu şəkildə riskə atılır.